Avropa bugün çürüməkdə olan qitədir. Onun artıq nə Türkiyəyə, nə də ki beynəlxalq ictimaiyyətə deyəcək sözü yoxdur. Avropa özünü tükəndirib və düşdüyü vəziyyət ona baha başa gələcək. Avropalıların əsrlərlə qoruduğu dəyərlər rədd edilib deyə Erdoğan vurğulayıb. Onun sözlərinə görə bugün Avropa ölkələrində insan haqları pozulur, demokratiya normalarına əməl olunmur. Avropa artıq demokratiya mərkəzi yox, zorakılıq və nasizm mərkəzidir.